Və gəldik çatdıq verilişimizin rəngli dəqiqələrinə, incəsənət dolu dəqiqələrinə, söhbət elə bax bu rəsim əsərlərindən gedir. Rəsimlərə baxanda bir-birindən yəni belə adamın gözünü oxşuyur və bu rəsimlərin məhz müəllifi də bizim studiyamızın qonağı İntiqam Ağayevdir. Buyurun İntiqam müəllim, xoş gördük sizi. Sabahınız xeyir İntiqam müəllim. Salam, xoş gördük sizi. Yəqin ki, belə gözəl rəyli rəsimlərlə, məncə hər kəsin sabahı xeyirli olar. Səhər durursan, belə bir rəsimləri görürsən. Xoş gün, xoş arzular. Buyurun, güzəl. Kameranı tamaşaçılarınıza xoş arzular arzulayıram, xoş günlər arzulayıram. Rəsimlərdəki kimi rəngli təravətli olsun, işıqlı. Tamamilə doğrudur. İntiqam müəllim, bu rəngarəngli hardan doğur? Ha, bu... bu rəssamın daxilindən gələn rənglərdir. O rəngarənglik bir növ özü, Abşeronun özünün üstü rəngləri, öz koloriti olduğu kimi mən də Abşeron rəsim məktəbinin bir növ davamçısı kimi bu rənglərdən, koloritli rənglərdən istifadə etmişəm rəsimlərimdə. Məhz o Abşeronun isti qumu Abşeronun isti və o elə o rəng çalarları da duyulur rəsimlərinizdə. İntiqam müəllim, şəkillərin altındakı Asiman adı çox maraqlıdır. Bu nə ilə bağlıdır? Yəni bunun tarixçəsi varmı ümumiyyətlə? Var, var. Bunun tarixçəsi uzun 30 il əvvələ keçir. 92-ci, 98-ci illərə gedir. Mən Əzimzadə adına rəssamlıq məktəbini bitirəndən sonra, çox keçmədən, 2-3 ildən sonra dövlətlər Respublikada müharibə başladı. Qarabağ müharibəsi və könüllü olaraq mən ora yazıldım. Və biz hərbiçilərin aralarında rabitə ilə əlaqə saxlamaq üçün hərənin bir ləqəbi var idi. Kimi qartal götürmüşdü, kimi rəqəmli götürmüşdü. Mən də nədənsə Asimanı seçdim. Həmin o Asiman mənimlə bütün döyüş bölgələrini gəzdi, döyüş. Və ondan sonra mən onu özümdə daimi olaraq saxladım və öz rəsimlərində imza kimi onu istifadə etdim. Görünür ki, o incəsənət ruhumuz orada da özünü göstərib. Asiman, buludlar, göy səması, səmanı, bəli, mavi səma, o da öz təsirini göstərib. Rəsimlərinizə toxunmaq istərdi. Gəlin, baxın, elə bu rəsimdən başlayaq. Burada bir sahil qırağı çəkilib, limandır. Mən bunu qədim Bakı şəhərinə iltaf etmişəm. Bu, Bakı şəhərinin qədim liman sahili, nağıllı bir sahil. Hətta orada dəvələr çəkilib. Nağıllı bir sahili, uzaq bir səfərdən gəlmiş gəmi və onun da gətirdiyi içərisində olan nemətləri Bakıya. Belə bir şey, rəsmin bu fikri burada tərənnüm edir. O biri rəsimdə və gördüyümüz çarvan qədər sizin bütün rəsimləriniz yağlı boyalarla çəkilir. Bəli, yağlı boyalarla da işlədiyim əsas. Bu Karvan əsərində mən Sultan Hacıbəyovun Karvan simfoniyasını həsr etdim və bir neçə dəfələrlə ona müraciət elədim. İndi bilmədim o necə alınır. Çox möhtəşəm alınıb əslində. Rəsimlərinizdə daha çox Bakı ilə, Abşeronla, Xəzərlə əlaqəli görürəm. Sadəcə bu mövzuda mı çalışırsınız Bakı ətrafında, yoxsa digər rəsimlər də var mı? Digərləri də var. Məsəl üçün bu rəsmim mənim bu rəsim Naxçıvan mövzusudur, Əlincə qalası. Naxçıvandakı Əlincə qalası. Orada biz rəsim festivalında olanda ora gəzməyə getdik və orada rəsim etüd də elədik. Və oradan bir xatirə olaraq mən bunu gəldim evdə bir daha da təkrar elədim, rəsmi çəkdim emalatxanada. Gəldim Əlincə qalası və orada qartallar, hansı ki, Əlincə qalası Azərbaycanın dayaq nöqtəsi idi. Və onu da mən rəsmimdə istifadə elədim, tablomda. Naxçıvanın özünün də özünə uyğun qəribə bir təbiəti var. Bəli. Səhralığı da var. Onun gözəl
Bir də batabat kimi mənzərəli, yaşıl bir. Tamamilə doğru. Çox maraqlı oranı. İntiqam əlim, baxın, rəsimlərinizdə daha çox qırmızı, sarı, bu narıncı rənglərə üstünlük vermişsiniz. Bu hansısa bir, yəni, ola bilər rəssamlıq məktəbinə aiddirmi, ya hansısa bir xüsusiyyəti var mı məhz bu rənglərin? Yoxsa siz bu rəngləri sevirsiniz? Yox, siz düzgün buyurdu. Sevməkdən əvvəl Azərbaycan rəsim məktəbi və onun içində də Abşeron rəsim məktəbi var. Və Abşeron rəsim məktəbində ən çox rənglərə üstünlük verilir. Orada rənglərin tam çılpaqlığı kimi o rənglərin kolorite üstünlüyü. Və mənim də dəsti xəttim Abşeron rəsim məktəbindən uyğun, onun davamçısı kimi. Hətta Naxçıvanı belə çəkərkən yenə də Abşeron məktəbi verirsiniz. Və biz hazırda bu Şuşa dağlarıdır bildiyim qədər. Bəli, bu Şuşa dağdır. Mən 92-ci ildə Şuşada bizim tabor orada olanda bu Şuşaya Laçın istiqamətində bala kirş deyirlər. Oradan baxanda Şuşanı görünüşü belə. Burada tam mənim yaddaşımda qalan, xəyalımda qalan kimi təsvir eləmişəm. Geografik fotodan istifadə eləməmişəm. Bir növ simvolik Şuşanı mən beləncinə görüb xatirimdə belə saxlamışdım. Amma Şuşa işğaldan azad olundan sonra olmamışsın orada deyəsən. Hələ qismət olmayıb, sağ olun. İnşallah qismətiniz olar. Sağ olun. Gedib İnşallah. Orada daha gözəl yerləri görüb, daha gözəl rəsimlər çəkməlisiniz. Bəli, Şuşa çox gözəl bir şəhər idi. Onun ətrafı da çox gözəl mənzərəsi var idi. Və görsəndiyi qədər siz məhz vətənpərvərlik mövzusuna da, hərb mövzusuna da yer ayırırsınız. Batal mövzuda da mənim bir çox rəsimlərim var və batal rəsimlərimdə mən bu yaxınlarda yox, bir müddət bundan əvvəl bu yarı plakat, yarı rəngarlıq stilində bu rəsmi mən şəhid Mübariz İbrahimova. Mübariz İbrahimova həsr etmişdim. Onun şücaəti və qəhrəmanlığı, o şəhidlər sərdarını öz əsərimdə istədim. Onun qəhrəmanlığı tərənnüm edən rəsm çəkəm. Bəli. Ondan sonra mən o çəkdiyim rəsim İstiqar adlanır. İstiqar. İstiqar. Bəli, bu qış ayında bunu mən gördüyüm, yaşadıqlarım 90-cı illərdəki olan döyüşlərdən bir səhnədir. Həmin o İstiqarda... Niyə məhz İstiqar? O bir simvolik bir ona ad verdim. Çünki orada qalanla ocaqdan qızışmaq olmur. Və onu da böyük qalamaq da olmur ocağı. Aydın. Çünki onu düşmən görə bilərdi. Burada sadəcə insan bir ümid yeri kimi, bir isinmək kimi... O istiliyi, qəlbin istisidir. Qəlbin istiliyi kimi mən orada onu verdim. Və burada da üç nəfər, üç əsgər, üç yoldaşın bir nağlı əfsanəsi. İtiqam əlim, yəni yaşadıqlarınızı rəsmə gətirmişsiniz. Bəli. Bu heç də asan deyil və əminəm ki, çox da çətindir və həssasdır həmçə. Hər dəfə bu rəsimləri çəkəndə insan o günləri bir daha yaşayır. İstər-istəməz yadına xatirələr. Kövrəlir, qürur dolu anları yaşayır. Bəli, bəli. Növbəti rəsim deyilə, deyəsən sizin o xatirələrdən biridir. Bəli, o növbəti rəsimdə mən də bizim əsgərlərin dostluğu, yoldaşlığı, yaralı dostunu, Tək qoymamaq da məqamda. Tək qoymamaq və nəinki onu tək qoymamaq, silah əsgərin namusu sayılır və o əsgərinlə bərabər onun da silahını həmin o təhlükəli yerdən çıxardır və onu xilas edir. Bəli, biz bunun hətta elə sizin söhbətlərinizdən, bir çoxlarının söhbətlərindən elə 1-ci Qarabağ müharibəsində də və elə vətən müharibəsində də şahidi olduq ki, həqiqətən o bir olmağı biz bacaran bir xalqıq. Bəli, bəli. Bəli. Təşəkkürümüzü bildiririk. Belə gözəl rəsimləriniz üçün və dolğun məlumatlarınız üçün. Sağ olun.
Bəli, əziz tamaşaçılar, baxın bu rəsimlərdəki kimi qoyun həyatınız da elə rəngarəng, gününüz də rəngarəng keçsin. Və yaxud da ki, bu rəsimlərdəki kimi zəfər dolu elə bir-birimizə sıx birləşərək, bir-birimizin yanında olaraq xalqımız üçün, ölkəmiz üçün daha gözəl günlər arzulayırıq. Məsələ, bu fonda da sizlə sağollaşırıq ki, sabah yenidən gələk, yenidən günümüzə xoş əhval ruhiyə bəxş edə bilək. Sağ olun, salamat qalın, əsas da özünüzü qoruyun.